Choose the line of regular verbs. Qaydalı feillər sırasını seçin. Bu test nümunəsi abiturientlərin past simple keçmiş sadə zaman ilə bağlı biliklərini yoxlayacaq. Abiturientlərimiz bilməlidirlər ki, keçmiş zamanda feillər iki qrupa bölünür: regular verbs qaydalı feillər və irregular verbs qaydasız feillər. Qaydalı feillərin keçmiş zaman forması -ed şəkilçisi ilə düzələcəkdir. Qaydasız feillər isə kökündən dəyişərək Müxtəlif formalarda keçmiş zamanda işlənəcək. Nəticə nümunəsi bizə məhz qaydalı feillərin, yəni idi şəkilçisi artırmaqla keçmiş zaman forması əmələ gələn feillərin seçilməsini tələb edir. A bəndinə diqqət etsək, görəcəyik ki, burada yalnız play feili qaydalıdır və onun sonuna idi artırmaq olar, amma digər feillər isə qaydasız feillərdir. Ona görə də A bəndi doğru cavab deyil. B bəndində isə Yalnız sru feili geçmiş zamanda sru şeklinde düzelecek. Bu gaydasız feildir. Diğer feiller ise gaydalı fiillerdir ve sonuna iyi şekilse artırma olar. B bendi yanlıştır. C bendinde burada to lose ve to choose fiilleri gaydasız feillerdir. C bendi yanlıştır. D bendi doğrudur. Burada bütün feiller plan planned. clean, cleaned, open, opened, pin, pinned şəklində ID şəkləsi artırmaqla keçmiş zaman formasında işlənə bilər. E bəndi yanlıştır. Burada yalnız to heal feili healed şəklində keçmiş zamanda qaydalı olaraq düzəlir. Digər feillər isə qaydasız feillərdir. Buna görə doğru cavabımız D bəndi olacaq.